Her defa Şuşa'da olarken, ben son 2 yıl ərzində 10 defeden çok Şuşa'da olmuşam. Her defa zəfər yoluyla Şuşa'ya yakınlaşarken, ben ve eminim ki her bir insan bir daha hərbçilerimizin kahramanlığını, fedakarlığını, peşekarlığını görür. Çünkü zəfər yolu adlandırdığımız bir yol cəmi 2 ilə yaxındır ki çəkilibdir. Dağlardan, meşelerden, derelerden, cığırlardan kahraman evladlarımız uzun mesafe qət ederek, bu mesafeni qət ederek, qanlı döyüşlerde düşmanı məğlub ederek Şuşaya yakınlaşıp ve ondan sonra sıldırım qayalara dırmaşarak yüngül silahlarla küçə döyüşlerinde, şehir döyüşlerinde, Əlbəyha döyüşlerde düşmanı məğlub edip torpağınızdan qovub üç rəngli bayrağımızı Şuşada qaldırıb. Cəmi 2 il keçib bu tarixi gündən ve 2 il ərzində bir çox hadisələr baş verib. İllər keçdikcə hərbçilərimizin qəhrəmanlığı daha bariz şəkildə hər kəs üçün aydın olacaq.